Sven Ringe daha futbolcu, Şaban Şahperen yok. Hazır ekranınızda futbol kuşunu görürsünüz. Şaban Şahperen yok. 1993 yılında anadolu, Oktyabr'ın 27'sinde. Kızıl Ercek klubunu təmsil edir bu boksçu ve onun şəxsi məşqçisi Rəhim Allahverdiyevdir. Şaban Şahpələn yav yarın final görüşündə 23-11 hesabı ilə böyük üstünlüyü ilə Rusiyalı Vasili Vetkini məğlub etmişdi. Həmin görüşün Azərbaycan idmançısı üçün çətin keçəcəyi gözlənilirdi. Şaban Şahpələn yav Rusiya nümayəndəsi ilə qarşılaşmada çətinlik çəkəcəyi əralda güman olunurdu, amma doğrudan da boxçumuz çox üstün tərzdə rəqibini məğlub etdi. 23-11 hesabı ilə qalib gələrək finala vəsiyə qazandı. Puerto Rico idmançısının ya finaldakı rəqibi isə o qədər də güclü deyildi. Bu Misir nümayəndəsi Şam Abdullah Mahmud idi və 13 hesabı ilə həmin görüşdə Puerto Rico boxçusu qələbə qazandı. Köy geyimdə Azərbaycan boxçusu mübarizə aparır. Əmirlimizə bu görüşdə uğurlar arzulayırıq. Sərəkçi İdman Olimpiya mərkəzində tribunaların böyük dəstəyi var. Azarkeşlər birazdan Azərbaycan boxçusunu qələbəyə səsləyirlər və ümid edək ki, bütün bunlar Azərbaycan boxçusuna kömək olacaq və o Puerto Rico idmançısını məğlub etməyi bacaracaq. Boxçumuz məsafədən döyüşməyə üstünlük verir, müəyyən məsafə saxlayır, yaxın məsafəyə öz rəqibini buraxmır Emanuel Rodriguez-i və daha çox ringdə hərəkət etməsi ilə seçilir boxçu. Ümumiyyətlə Şaban Şahpələn döyüş tərzi məhz belədir, ringdə çox hərəkət edir, rəqibini bu yolla həm psixoloji təsir göstərir və onu bir növ çaşbaş salır və imkan düşdükcə də rəqibinə dəyik zərbələr indirir. Yenə də öz taktikasına sadiq qalıb Şaban Şahpələn. Lakin hələ ki, birinci raundda boxçulardan heç biri dəyik zərbə indirə bilməyiblər. Azərbaycan idmançısı ilk dəqiq zərbəsi qeydə alınır. Hesab 1-0 olur və Şaban Şahpələn yox bu görüşdə önə keçir. Yenidən rəqibinin zərbəsindən ustalığa yayındı və ilk hücum zamanı Puerto Rico boxçusuna dəqiq zərbə indirdi. Hesab artıq 2-0 olur. Emanuel Rodriguez artıq müdafiə olmadığı çətinliyi çəkir. Şaban Şahpələn isə aktivinə 3-cü xalda yazdı. Hesab artıq 3-0-dır bu görüşdə. Birinci raundda Azərbaycan idmançısı rəqibini 3-0 hesabı ilə məğlub edir. Çox sayılı azarkeşlər az öncə ekranlarımıza gəlir. Onlar da bu görüşdə Azərbaycan idmançısından qələbə gözləyirlər. Dünya çempionatında ikinci qızıl medal Azərbaycanın ola bilər. Artıq Salman Əlizadə 48.5 çəki dərəcəsində mübarizə aparan həmyerlimiz finalda İrlandiya nümayəndəsini məğlub etdi və dünya çempionatında birinci yerə sahib oldu. İndi isə digər boxçumuz Şaban Şahpələn gəlb Puerto Ricalı Emanuel Rodriguez-i məğlub etməyə çalışır. Hesab 4-0 olur. Ancaq bu dəfə hakimlər Puerto Rico idmançısına xal verdilər. Qarşılıqlı zərbələr var idi mənilə gəlir. Ancaq hakimlər Puerto Rico idmançısının zərbəsini xalla qiymətləndirdilər və hesab 3-1 oldu. ...25 saniye kalıp birinci raundun başa çatmasına... ...ve ardıcıl Puerto Rico boxçunun 2 dəqiq zərbəsi qeydə alınır. Artıq hesab bərabərdir bu görüşdə. Emanuel Rodriguez hesabı bərabərləşdirməyə müvəffəq olur. Hesab 3-3-dür. Bir qədər müdafiədə daha diqqətli olmalı lazımdır boxçumuzdan. Bəzən müdafiədə səhvlərə yol verir və... ...bunun nəticəsində də Puerto Rico idmançısı... Birinci raundun sonlarında Azərbaycan boxçusuna 2 dəqiq zərbə indirdi və hesabı bərabərləşdirməyə müvəffəq oldu. Hesab artıq 3-3-dür. Təbii ki, Azərbaycan idmançısı müdafiədə xüsusilə fikir verməlidir. Müdafiədə çalışmalıdır ki, səhv etməsin. Görüşdə
Azarkeşlərin Azərbaycan idmanısından böyük dəstəyi var. Həmçinin zalda olan Türkiyə yığma komandasının digər üzvləri də boksçumuza dəstək olurlar. Belə ki, turnir keçirildiyi ərəfədə hər gün Azərbaycanlı azarkeşlər Türkiyəli idmançılara son dəqiq dəstəkləyirlər və bugün Türkiyə milli komandasının digər üzvləri də tribunada yer alan Türkiyəli boksçular da Şaban Şahbələngi və azarkeşlik edirlər və təbii ki, idmançımızın Emanuel Rodriguez'i məğlub etməsini istəyirlər. Belə ilə ikinci round başladı. Şahbələngi ikinci roundu daha inamlı başlayır və rəqibinə dəqiq zərbələr indirməyə çalışır. Sol əli ilə indi onun dəqiq zərbəsi qeydə alınır. Hesab 4-3 oldu. Sol əli ilə çəpəki zərbə vurdu rəqibinə. Hesab 4-3 oldu. Və bir daha sədaları atmağa başlayır. Sağ əli ilə daha bir dəqiq zərbə qeydə alınır. Hesab 5-3-dür. Azərbaycan idmançısı ikinci raundda da çox yaxşı başladı və indi müdafiədə arxayınlaşma olmaz. Müdafiəyə ciddi fikir vermək lazımdır. Birinci raundda da Azərbaycan idmançısı 2 xal fərqlə rəqibini məğlub edirdi. Lakin müdafiədəki səhv onun 2 xal itirməsi ilə nəticələndi. Rəqib hesabı bərabərləşdirdi. İndi isə Şahbələngi 5-3 hesabı ilə öndədir ikinci raundda. 1 dəqiqə 50 saniyə qalıb ikinci raundun yekunlaşmasına. Kirvez isə boksçumuz çox hərəkət edir ringdə. Əlbəttə bunun üçün də fiziki göstəriciləri yüksək olmaq lazımdır. 3 raund ərzində ringdə hərəkət etmək, bu tempə davam gətirmək heç də asan məsələ deyil. Sol və sağ əli ilə rəqibinə zərbələr indirdi və bu zərbələrdən biri hesab alındı. Artıq 6-3 hesabı ilə Azərbaycan idmançısının üstünlüyü var. Şaban Şahbələngev 3 xal fərqlə Puerto Rikalı Emanuel Rodriguez-i məğlub edir. 51 kq çəki dərəcəsində bürünc medal uğrunda qarşılaşmanı izləyirik. 1 dəqiqə 10 saniyə qalıb ikinci raundun başa çatmasına. Daha bir sol əli ilə zərbə və hesab 7-3 olur. Müdafiə olunarkən 8-ci zərbəni də rəqibinə vurmağı bacardı. Emanuel Rodriguez-in ani səhvi onun paha başa gəldi. Azərbaycan idmançısı hesabı 8-3 edir. 5 xal fərqlə öndədir boksçumuz bu görüşdə. Artıq 2-ci raundun başa çatmasına 40 saniyə qalır. Bu arada 9-cu xalda qazanır Şahbələngev. 9-3 hesabı ilə Azərbaycan idmançısı öndədir. 6 xal fərqlə rəqibini məğlub edir. Əlbəttə bundan sonra 3-cü raundda daha çox müdafiə diqqət yetirmək lazım gələcək və rəqibin zərbələrini qarşılamaq lazımdır. Və sağ əli ilə daha bir zərbə indirdi rəqibinə. Hesab 14 oldu. Azərbaycan boksçusu üstünlüyünü artırır. 11-ci zərbəni də Şaban Şahbələngevdən gəldi. 11-4 hesabı ilə boksçumuz rəqibini məğlub edir. Son 5 saniyə 2-ci raundun başa çatmasına çox az qalır. 7 xal fərqlə Azərbaycan idmançısının bu görüşdə üstünlüyü var. Şaban Şahbələngev Puerto Rico idmançısı Emanuel Rodriguez-i məğlub edir. 51 kq çəki dərəcəsində final görüşünü izləyirik. Az sonra idmançılar həll edici 3-cü raundda üzə gələcəklər və 3-cü raundda da təbii ki, gərgin mübarizə gedəcək. 3-cü hissədə də Puerto Rico idmançısı Emanuel Rodriguez məğlubiyyətdən qaçmaq üçün müəyyən cəhd göstərəcək, amma boksçumuzun 7 xallıq üstünlüyü var. Və çox inanmazdır ki, Azərbaycan boksçusu bu görüşdə qələbə qazanacaq və 3-cü hissədə təbii ki, boksçumuz müdafiədə bir qədər diqqətli olsa, bir qədər ayıq sayı olsa, bu görüşdə qələbəni əldən verməyəcək və 51 kq çəki dərəcəsində qızıl medala sahibi olacaq Şaban Şahbələngev və Emanuel Rodriguez arasında final görüşü. 3-cü raundda da boksçumuz yaxşı başlayır. 12-ci dəqiq zərbəsi qeydə alınır Şahbələngevin. Hesab artıq 12-4-dür. 8 xal fərqlə o rəqibini məğlub edir. Puerto Rikalı idmançını. Üçüncü zərbədə qeydə alındı. 13
4 olur artık hesap. Daha doğrusu 5. zerbende Puerto Rikalı boksçu çevirmişti. 13-5'te hesap. Ve Azerbaycan idmançısı dünya birinciliğinde kızıl medal kazanmaya çok yakındır. Dünya çempiyonatında Şaban Şahbelengev Azerbaycan'a 2. kızıl medalı kazandırabilir. Bunu boksçumuzdan gözlüyoruz ve ümit edirik ki, narıq ki məhz belə də olacaq. 48 kg çeki dərəcəsində Salman Əlizadə İrlandiyalı rəqibi Ryan Barnett üzərində 9-4 hesabı ilə qələbə qazanmışdı. İndi isə Şahbelengev Puerto Rikalı Emmanuel Rodriguez'i məğlub edir. 13-5 hesabı ilə boksçumuzun üstünlüyü var. Qızıl Əlcə klubunu təmsil edir bu boksçu. Yığma komandamızın heyətində yer alır. 51 kg çeki dərəcəsində gənclərdən ibarət milli komandamızın aparıcı üzvlərindən biri sayılır. 1 dəqiqə 40 saniyə qalıb görüşün başa çatmasına. 3-cü raundda boksçumuzun üstünlüyü var. 8 xal fərqlə rəqibini məğlub edir. 2-ci raund 7 xal üstünlüklə Şaban Şahbelengev xeyrinə nəticələnmişdi və hazırda 3-cü raundda da boksçumuz rəqibindən daha yaxşı təsir bağışlayır və Emmanuel Rodriguez əsas odur ki, dəqiq zərbələr vurmağa imkan verməyib də referi görüşü saxladı və Şaban Şahbelengev da mübarizədən yayınmamasını tələb etdi. Əlbəttə bunu başa düşmək olar. 3-cü raunddur və boksçumuz hesabda öndədir. İndi boksçumuza ən vacib olanı müdafiəni düzgün qurmaq və rəqibin zərbələrindən yayınmaqdır. Bunun üçün bəzən mübarizədən də yayınmaq olar. Çünki vaxt Azərbaycan idmançısının xeyrinə işləyir. Artıq son 50 saniyə və hesab 13-5-dir. Əlbəttə bu cür döyüş tərzinə, bu cür üslubda mübarizə aparmaq da ringdə heç də asan məsələ deyil. 3 raund ərzində dayanmadan ringdə hərəkət etmək bu çox çətin məsələdir. Bunun üçün idmançı fiziki hazırlığı yüksək olmalıdır. Hazırda biz Şaban Şahbelengevdən məhz belə bir döyüş tərzini görürük. 35 saniyə qalıb Azərbaycan idmançısını dünya çempionatının qızıl medalından 35 saniyə ayırır Şaban Şahbelengev. 51 kg çəki dərəcəsində dünya çempionatında qızıl medala layiq görüləcək. Hesab artıq 14-5 olur. Son 20 saniyə 14-5 hesabı ilə boksçumuz rəqibini məğlub edir. Puerto Rikalı Emmanuel Rodriguez-ə heç bir şans vermir. Və dünya çempionatında 2-ci qızıl medal da Azərbaycana gəlməyə çox yaxındır. Son 10 saniyə 8 saniyə 7 6 3 2 və artıq vaxt başa çatır. Azərbaycan idmançısı rəqibini məğlub edir. Dünya çempionatında qızıl medalı layiq görülür. Şaban Şahbelengev 51 kg çəki dərəcəsində mübarizə aparan boksçumuz rəqibini məğlub edir. Dünya birinciliyinin qızıl medalı Azərbaycan idmançısındır. O Puerto Rikalı Emmanuel Rodriguez-ə heç bir şans vermir. Hər kəs bu qələbəyə sevinir. Sırağı azarkeşlərdə tutmuş Azərbaycan Boks Federasiyasının rəhbərliyinə kimi hər kəs bu qələbəni alqışlarla qeyd edir. Ayaq üstə bir-birlərini təbrik edirlər və Şaban Şahbelengev dünya çempionatında Azərbaycana 2-ci qızıl medalı gətirir. Beləliklə biz də boksçumuzu bu qələbə münasibəti ilə təbrik edirik. Azərbaycan idmançısı dünya çempionatında qızıl medalı qazanır və Azərbaycanın dövlət bayrağı ilə ringdə azarkeşlərə öz təşəkkürünü bildirir. 51 kg çəki dərəcəsində Şaban Şahbelengev gənclər arasında dünya birinciliyini birinci yerdə başa vurur. Bugün ringə çıxan idmançılarımızdan hər ikisi finalda qələbə qazandı. Salman Əlizadə İrlandiyalı idmançını məğlub etdi. İndi isə Şaban Şahbelengev Emmanuel Rodriguez-i məğlub edir və Sərayçı İdman Olimpiya mərkəzində Azərbaycan bayrağı ilə fəxri dövrə vurur. Həqiqətən də iki boksçumuzun qızıl medal əldə etməsi çox yaxşı halda oldu. Daha bir boksçumuz Elvin Sayev bürünc mükafata sahib olmuşdu və Elvin Sayev də Singapurda təşkil olunacaq yeniyetmələrin ilk olimpiya oyunlarına lisensiya əldə etmişdi. İndi isə Şaban Şahbelengev Azərbaycana 2-ci qızıl medalı qazandırdı. Emmanuel Rodriguez-i Puerto Rico idmançısını məğlub etməklə.
Sənətçi İdman Olimpiya Mərkəzində indi 81 kq çəki dərəcəsində mükafatlandırma mərasimi olacaq və bu çəki dərəcəsində Kuba nümayəndəsi Rozvan Yaviles Duerger, Özbəkistan nümayəndəsi Sardar Bet Pedaliyeva Şorsunu isə məğlub edərək birinci yerə layiq görüldü və ona dünya